Artıq bir aya yaxındır ki, Rusiya Azərbaycandan pomidor və alma ixracına məhdudiyyət qoyub. Bu məhdudiyyətlərin tətbiqi fermer və sahibkarların işini çətinləşdirib. Bəs sahibkarlar niyə əlavə bazarlar axtarmaqda maraqlı deyil? Mövzunu əməkdaşımız Elşad Bayramoğlu araşdırıb. Bu məhdudiyyətlər ölkədə pomidor və almanın maya dəyərindən belə aşağı satılmasına səbəb oldu. Təbii ki, belə olan halda əziyyət çəkən həm də fermerdir. Problemin həlli üçün alternativ bazarların tapılması təklif edilir. Çox yaxşı olardı ki, bugün biz Rusiyadan asıllığımızı azaldaraq başqa xarici bazarlara üstünlük verək. Eyni zamanda biz çalışaq ki, digər ölkələrin bazarları ilə aidiyyatı qurumlar maraqlansın və bizi yönləndirsələr digər ölkələrə. Onda biz o ölkələrin bazarına uyğun, o ölkələrin idxalına uyğun öz məhsulumuzu yetişdirib, qablaşdırıb və göndərə bilərik. Hal-hazırda almamız mal qalıb, yəni həyətdə çürüyür gedir. Xaldeniklərə də versək, oradan da bizə iki qat ziyan dəyir. Yəni orada da pul istəyirlər bunu saxlamağa. Alternativ bir bazar olsa, Rusiya olmasın, başqa bir hansısa bir ölkəyə çıxış olsa, biz rahat şəkildə, yəni əgər o qiymət bizə sərf edilirsə, biz onu rahat şəkildə yəni satmağa hazırıq. İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzinin departament rəhbəri Nicat Hacızadə isə alternativ bazarların tapılmasını sahibkarların öz ixtiyarına buraxır. Bunun üçün dövlət tərəfindən sahibkarlara bir çox güzəşlər olunur. Bazexsub.az portalı sahibkarlar üçün geniş imkan açır ki, xarici ölkələrdən daxil olan sifarişlər nədən ibarətdir? Əvvəl sahibkarlarımızın müəyyən narazılığı var ki, biz xarici bazarlarda bilmirik vəziyyət nədən ibarətdir ki, çıxaq. İndi isə bu elektron platformalar kifayət qədər sahibkarlar üçün bir yaxşı marketinq alətidir ki, gələn sifarişlər əsasında hansı daha çoxdursa, o bir növ siqnal və mesajdır ki, sahibkarlıq subyektləri o istiqamətdə investisiyalarını artırsınlar. Departament rəhbəri narazı sahibkarlara nümunə də göstərdi. Azərbaycan sahibkarlarının bəzən laqeydli etdiyi azexport.az portalından müxtəlif ölkələrdə olan sahibkarlar olduqca səmərəli yararlanırlar. Satış üçün alternativ bazar axtaranlar bu sayt vasitəsilə Azərbaycan kənd təsərrüfatı məhsullarını sifariş edirlər. Əslində, həmin sahibkarlar sifariş verməzdən öncə müxtəlif bazarları araşdırırlar. Ölkəmizdəki qiymətlər və keyfiyyət onları qane etdiyindən sifarişlərini gecikdirmirlər. Analoji addımı azərbaycanlı sahibkarlar da atıb, Rusiya bazarlarından əldə etdikləri gəlirdən də çox qazana bilərlər. Körfəz ölkələri buna bariz nümunədir. Elşad Bayramoğlu, Anar Sərvaz, Aygün Əliyeva, Şəlalə Ağaşirinova, ATV Xəbər.